Rayonda böyüyən qız istəyir ki, şəhərə gedib orada alə qursun. Xalam oğlunun toyuna gəlmişdik. Sağdış vuruldu mənə. Bir neçə gündən sonra söylədilər ki, qızın hərisini almaq üçün atasının yanına Bakıdan Tovuza getmək lazımdır. Qız da, oğlan da razı. Amma yolun uzaq 450 kilometr olduğunu bilib, bir az gileyləndilər və gəlmədilər. Oxu az xəbər verir ki, bu sözləri məşhur müğənnisi Şəbnəm Tovuzlu qonaq olduğu ATV kanalında yayımlanan gündən-günə musiqili, əyləncəli proqramda ilk evliliyindən danışarkən deyib. 17 yaşında valideynlərinin icazəsi olmadan Bakıda ailə həyatı quran Şəbnəm Tovuzlu birinci həyat yoldaşından boşansa da Qayınanası və baldızı ilə dost münasibətdə qaldığını bildirib. Sonra oğlan tərəfi dedi ki, gedək səni anam və bacımla tanış edim. Qapını bacısı açdı. Gördüm ki, qardaşına çox bənzəyir. Qayınanam Tahira xanımla oturduq. Uzun uzadı söhbət edib tanış olduq. Dədim ki, mən getməliyəm. Qayınanam dedi ki, hara gedirsən? Artıq sən bu evin gəlnisisən. Bu hadisələr 2003-cü ilin yanvar ayının 1-inə təsadüf edib. Həyat yoldaşımla anlaşa bilmədiyimiz üçün ayrıldıq. Amma buna rəğmən onun anası Tahira xanım və baldızım Arzu xanımla gözəl münasibətlərimiz var. Birinci həyat yoldaşımdan 16 yaşlı qızım var. Qızım onlarla nəfəs alır. 17 yaşımda tanış olduğum adamla 7 gündən sonra toyumuz baş tutmuşdu. Dəvətnamələrimizi də özümüz yazmışdıq. Təbric adlı restoranda toyumuz keçirildi. Toyumda Ceyhun Nəmetov, İradə Dadaşova və əməkdar artistlər Firuzə İbadova və Cavanşir Məmmədov oxudular. O zaman müğənnidilm, amma musiqi təhsilim var idi. İnternetdə qarşılıq qabaqlı bir şəklimdə çıxmışdı. Toyda anam, atam iştirak etmədi. Sonradan valideynlərimlə barışdım. İlçəyət yoldaşımın ailəsi rus dilli olduğuna görə mənə Səbnə deyərək müraciət edirdilər. Toyumun kasetinin üstündə adım Şəbnəm yox, Səbnə yazılıb. Qeyd edək ki, hazırda Şəbnəm Tovuzlu, Hacı ləqəbli iş adamı ilə evlidir. cütlüyün ele adlı oğlan övladı var.